Azərbaycan Milli Elmlər Akademiyası Mərkəzi Elmi Kitabxanasında Böyük Yolun Davamçısı adlı geniş ədəbiyyat sərgisi keçirilib. Sərgi Prezident İlham Əliyevin 10 illik fəaliyyətinə həsr olunub. Sərgidə İlham Əliyevin fəaliyyətindən bəhs edən müxtəlif kitablar, həmçinin ölkə başçısının bir sıra sərəncamları və sənədlər də nümayiş olunur. Siyasət zirvəsində strateq, mən istənilən səviyyədə istənilən mübarizəyə hazıram və bir çox kitablar oxucuların marağına səbəb olub. Əsasən biz bu sərgidə cənab İlham Əliyevin elm, mədəniyyət sahəsində gördüyü işlər, verdiyi sərəncamlar qərarlara həsr olunmuşdu. Bildiyiniz kimi 2008-2013-cü illərdə kitabxana işinin yaxşılaşdırılması haqqında İlham Əliyev sərəncam imzalamışdı. Bu sərəncama əsasən bir çox işlər görülüb. Ümumiyyətlə sərgidə Azərbaycan, rus və xarici dillərdə 500-dən çox ədəbiyyat, film və foto materiallar nümayiş olunur. Sərgi oktyabrın 22-sinə dək davam edəcək. Günel Tağıyeva, Vüsal Babayev, Yurt Xəbər.